Kadın olmaya karar verende sen hiç kimi yaradandan utanmadın? Ben o yaradan kabul etmiyorum. Seninle birlikte olmak isteyen partnerlerin hansı gayri adi fantaziyalar olur? Bəli, mən seksin əsasən anal dediyimi istifadə edirəm, əgər bunu nəzərdə tutursunuzsa qadın olmaq üçün. Həmin şeyin də səbəbi Azərbaycanda hansısa çox vəzifəli bir insanın evladının hansısa trans qadınla yatdıqdan sonra HIV plus olmağı, yəni HIV virusuna yoluxması idi. Gəlin nəzər yetirək, Azərbaycanda nə qədər iş yeri var ki, transları işə götürür. Ailən və qohumların sənə görə xəcalət çəkir. Kimisə sözünü oturub qura bilmərəm, kimisə istədiyini edə bilmərəm. Ümumiyyətlə, bir kişinin qadına çevrilmə prosesi necə baş verir, hansı prosedurlar edilir? Sevinç Hüseynova dinə zibil idi, var idi, bizim haqqımızda çıxıb nələrsə demişdi, biz onun üçün şikayət vermişdik. Mən ancaq özümüzə söz deyə bilərəm, canım translara.